Salam. Demek, mən bugün söz birləşmələrindən feili birləşmələri izah edəcəm. Feili birləşmələr nədir? Söz birləşmələrinin əvvəlki videoda baxsaz, biz orada söz birləşmələrində izah elədik ki, söz birləşmələr iki yerə bölünür. Bir ismi birləşmələr, bir də feili birləşmələr. Feili birləşmələr haqqında orada giriş elədim, amma yenə burada eləyim. Feili birləşmələr, ismi birləşmələr kimi iki tərəf olur. Birinci tərəf aslı tərəfdir, ikinci tərəf əsas tərəfdir. Yenə də burada qeyd edirəm, əsas tərəf sağ əlimizdir, sağ tərəf əsas tərəfdir. Aslı tərəfə tabi olan tərəf deyilir, əsas tərəfə tabi edən tərəfdə deyilir və yaxud da aslı və əsas tərəf deyilir. Deməli, biz ümumiyyətlə söz birləşməsi deyəndə biz nəyə baxırdıq? Əsas tərəfə. Əsas tərəf isim, isimləşmiş sözdürsə, buna ismi birləşmə deyirdik. Əsas tərəf məsdər, feili sifət, feili bağlamadırsa, məsdər, feili sifət, bir də feili bağlama. Bunlardan hansısa biridirsə, demək bu feili birləşmə sayılır. Baxaq, məsələn, misal deyim, evə gəlmək. Baxın, iki əsas nitq səsdir. Əsas tərəfə baxıram, gəlmək əsas tərəfdir. Hə, indi evə sözü də aslı tərəfdir. Baxıram, gəl sözün kökü magmək məsdərdir. Deməli, bu nədir? Məsdər tərkibidir. Buna deyirik feili birləşmə. Və yaxud bunu feili sifət kimi deyim. Evə gələn. Baxın, evə gələn. Artıq iki sözdür də söz birləşməsidir. Gəl sözün kökü anən feili sifət şəkilçisidir. Demək, bu nədir? Feili birləşmə. Feili bağlamaya da deyək bizdən incəməsin. Evə gələndə. Baxaq. Evə gələndə. Gəl sözün kökü andəndə nə şəkilçisidir? Feili bağlama. Demək, bu feili birləşmədir. Yəni, əsas tərəf, məsdər, feili sifət, feili bağlama ilə ifadə olunursa, buna feili birləşmə deyilir. İndi keçək nəyə? Buna məsdər tərkibi də deyilir. Artıq iki söz də axı. İkidən çoxdursa, iki və ikidən çoxdursa, buna tərkib deyilir. Yəni, istəyirik feili birləşmə deyərik, istəyirik tərkib deyərik. İndi o testdə düşməyinə baxır. Feili bağlama, məsdər, feili sifət tərkibi qarşısındakı təyin edici sözləri özünə götürür və bu sintetik təhlil zamanı bir yerdə götürülür və tərkib adlanır. Baxın, bir dənə nümunə üzərində deyim. Deyirəm ki, biz kəndə çatanda yağış yağırdı. Belə bir cümlə verir. Yağış yağırdı. Yağırdı. Baxın, biz kəndə çatanda yağış yağırdı. Çat sözün kökü anda əndə. Nə şəkilçisidir? Feili bağlama, doğrudur. Feili bağlamadır. İndi təhlil edirik. Nə edirdi? Yağırdı. Nə yağırdı? Yağış mübtədadır. Yağış yağırdı. Nə zaman? Biz kəndə çatanda. Bu, anda əndə feili bağlama tərkibi qarşısındakı sözləri götürdü, feili bağlama qarşısındakı sözləri götürdü və feili bağlama tərkibi adlandı. Artıq biz buna feili bağlama tərkibi deyəcəyik və yaxud da deyə bilərik feili birləşmə. Bu, belə. İndi mənə desək ki, bunun aslı tərəfi, əsas tərəfi hansıdır? Yenə də həmin ki, ən son hansı şəkilçi ilə düzəlibsə də həmin o söz əsas tərəfdir. Ən birinci sözü aslı tərəfdir. Deməli, biz aslı tərəfdir, çatanda əsas tərəfdir. Əsas tərəf feili bağlama tərkibi ifadə olunur. Və yaxud da deyəcəm feili birləşmə. Belə, feili birləşmələr haqqında belə sizə bir dənə bir əsas testdə düşən, qarışdırılan bir yeridir. Yəni, burada şəkilçilər idi də, feili bağlamanın şəkilçiləri, feili sifətin şəkilçiləri, məsdərin şəkilçisi. Bunu əzbərləyib belə bilirdik. İndi mən sizə bir də haşiyədən kənara çıxım və əsas yeri deyim ki, diqqəti ona yönəldək. Keçəyim nəyə? Biz dedik ki, ismi birləşmələrdə əsas tərəf nə olur? İsim və yaxud da isimləşmiş söz olur. Feili birləşmələrdə əsas tərəf nə olur? Məsdər, feili sifət, feili bağlama. Hə, bizə belə bir cümlə verəcək. Buranı sileyim. Belə bir, bizə bir, belə söz birləşməsi verim, elə qısa o söz birləşməsinin üstündə təhlil edək. Məsələn, sənin oxumağın, verəcək belə, sənin oxumağın, verəcək elə həmin söz birləşməsinin üstündə deyim, sənin oxuduğun, sənin oxuduğun, də həmin cümlədə alınmır, başqa deyim, uşaqların oxuyanı, uşağın oxuyanı. Uşağın oxuyanı. Baxın, deməli mənə deyir ki, sənin oxumağın, sənin oxuduğun, uşağın oxuyanı. Baxın bu söz birləşmələrinə, hamısı söz birləşməsidir. Biz də söz birləşməsini tapmaqda ötürü nə edirdik? Əsas tərəfə baxırdıq da. Əsas tərəf
İsim və yaxud da isimləşmiş söz olmalı idi ki, ismi birləşmə olsun. Sənin oxumağın, burada məsdər var. Oxu sözün kökü, mag-məq məsdər. Burada məsdər şəkilçi var. Məsdər dedik, feyli birləşmədir. Amma ki, məsdərdən sonra mənsubiyyət gəlib, məsdər şəkilçindən sonra. Baxın, mənsubiyyət şəkilçi gəlib, mənsubiyyətdən qabaqda yerlik al gəlib. Hə, bu artıq ismi birləşmə sayılır, ha? Yəni, bu üçüncü növdə ismi birləşmədir. Nəyə görə? Bir də təkrar edirəm. Məsdər şəkilçi. Məsdər şəkilçindən qabaq yerlik al, sonra da mənsubiyyət şəkilçi gəlib. Birinci tərəf yerlik al, ikinci tərəf mənsubiyyət şəkilçi olanda bu artıq ismi birləşmə sayılırdır. Çünki məsdər artıq mənsubiyyət qəbul edib də. Demək, bu ismi birləşmədir. Bax, burasına diqqətli olun. Mən artıq bunu feyli birləşmə götürə bilmərəm. Çünki feyli birləşmənin qabağında yerlik al, burasında da mənsubiyyət olmazdır. Bu ismi birləşmədir. Bir bu sözə diqqətli olun, sonra bunun üzərində gedərik. Uşağın oxuyanı. Burada da uşaq sözün kökü ın yerlik aldı. Oxu sözün kökü oxuyan anəl feyli sifətdir, yığ bitişdiricidir. Feyli sifət, sonra burada mənsubiyyət gəlib. Bir ən diqqətli olağın, feyli sifət şəkilçisi, biz dedik feyli birləşmədir. Amma feyli sifət şəkilçisi burada mənsubiyyət qəbul edib, qabağında yerlik al gəlib, bu da ismi birləşmə sayılır. Bu, ismi birləşmə sayılır. Yəni, əvvəlki adı ilə üçüncü növdə ən söz birləşməsidir. Yəni, yerlik al var qabağında, feyli sifətdə isim, mənsubiyyət şəkilçi qəbul edib, məsdər deyilir. Demək, bunlar ismi birləşmə sayılır. Bircə sənin oxuduğun sözü istisnadır. Bu, feyli birləşmə olaraq qalır. Niyə? Oxu sözün kökü, dıq, dıq, feyli sifət şəkilçisi. Onsuz da bu mənsubiyyətlə bir yerdə işlənirdi. Biz öyrənmişdik, dıq, dıq şəkilçisi tək işlənmir ki, dıq, dıq üstə gəlmək mənsubiyyət şəkilçisi, ikisi bir yerdə feyli sifət şəkilçisidir. Yəni, burada bunun qabağında sənin in yerlik gəlsə də, burada yerlikdən sonra mənsubiyyət bu dıq üstə gəlmək ın ikisi bir yerdə mənsubiyyətdir və bu ikisi bir yerdə bir şəkilçi sayılır və bu feyli sifət şəkilçisidir. Dıq-dıq üstə gəlmək mənsubiyyət şəkilçisi feyli sifət şəkilçisidir. Buradan belə eləyim ki, qarışmasın. Demək, bu feyli birləşmədir. Bir də təkrar eləyirəm. Məsdər mənsubiyyət qəbul edəndə, qabağında yerlik al gələndə bu artıq ismi birləşmə sayılır. Feyli sifət şəkilçisi də mənsubiyyət qəbul edəndə və qabağında yerlik al gələndə bu da ismi birləşmə sayılır. Feyli sifət şəkilçisindən bir dıq-dıq şəkilçisi istisnadır ki, dıq-dıq şəkilçisi onsuz da mənsubiyyət şəkilçisi ilə bir işlənir. Yəni, bunun qabağında yerlik gəlsə də, gəlməsə də, dıq-dıq şəkilçisi mənsubiyyətlə bir işlənir və bu feyli sifət şəkilçisi sayılır. İkisi bir yerdə. Feyli sifət şəkilçisi sayılır. Bunun ikisi bir yerdə feyli sifətdirsə, daha bu feyli birləşmədir. Burada feyli sifət mənsubiyyət qəbul edib. Ona görə bu ismi birləşmə sayılırdı. Fikrimi izah etdim, bu əsas bir yerdə və düşür. Bir dənə də bir şey deyim yeri gəlmişkən onda. Əgər ki, sənin sözü olmasa qabağında, məsələn, kitab oxumağın gözəldir. Haradan yazım ki, buradan yazım. Məsələn, kitab oxumağın gözəldir. Baxaq, oxumağın sözü məsdərdir. Mənsubiyyət qəbul edib. Düzdürmü? Amma biz bunu ismi birləşmə götürmürük. Niyə? Məsdər mənsubiyyət qəbul edib və qabağında da yerlik alı olmalıdır. Buradakı kimi, sənin oxumağın qabağında yerlik sonra mənsubiyyət olmalıdır. Amma burada isə oxumağın məsdərin var. Mənsubiyyət qəbul edib, qabağında yerlik yoxdur axı, bu elə onda feyli birləşmədir, yəni məsdər tərkibidir. Bəzən deyir ki, müəllim, sənin kitab oxumağın gözəldir, deyə bilirəm də sənin kitab oxumağın. Deyə bilirəm ayrı, görmək ayrı. Gərək sən burada gözünlə görəsən sənin kitab oxumağın, onda deyərik biz buna ismi birləşmə. Burada mənim qabağında yerlik alım yoxdur. Yerlik alım yoxdursa, məsdər mənsubiyyət qəbul edə bilər də, bu artıq feyli birləşmədir. Gözəldir, necədir? Gözəldir. Demək, xəbər, gözəldir xəbər, nə gözəldir kitab oxumağın, bu mübtədə. Biz bunu məsdər tərkibi götürürük, yəni feyli birləşmə götürürük. Çünki bunun qabağında yerlik al yoxdur mən ismi birləşmə deyəm. Buna deyirəm məsdər tərkibi. İstəyirsiniz məsdər tərkibi deyəsiniz, iki sözdür də, istəyirik feyli birləşmə deyərik. Yəni, belə,
Diqqətli olun, yenə də bir söz deyim. Əgər məsdərin qabağında, məsdər mənsubiyyət qəbul edəndən sonra qabağında yəli al gəlsə, biz artıq buna ismi birləşmə deyəcəyik. Feili sifət deyilə. Feili sifəti mənsubiyyət qəbul edib, qabağında yəli al gəlsə, buna ismi birləşmə deyəcəyik. Feili sifətin içərisində bir də dıq-dıq hüsəgəmə mənsubiyyət şəkilçi istisnadır. Çünki dıq-dıq hüsəgəmə mənsubiyyət şəkilçi ikisi bir yerdə işlənir onsuz da. Ona görə bunun qabağında yəli gəlsə də, gəlməsə də bu feili birləşmə sayılır. Bu şəkilçi istisnadır. Yenə də qeyd edirəm, baxın yazmışam. O dıq-dıq onsuz da mənsubiyyətdən bir işlənir. Amma o biri məsdər, o feil sifətin başqa şəkilçiləri mənsubiyyət qəbul edib və qabağında yəli yal gəlsə ismi birləşmə sayacaq. Yox, qabağında yəli yal gəlməsə, onda o feili birləşmə olaraq qalır. Bir də feili bağlamadır ki, feili bağlama mənsubiyyət qəbul etmir, elə feili bağlama ancaq feili birləşmə olaraq qalır. Belə, bu qədər rahat. Oldu, sağ olun.